Dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərinin ucuz maşınlar bizdə. Bu günlərim sizlərə dəyərli dostlarımız 2013-cü ilin 2 motor F10-u çəkib təqdim edirik. Dəyərli dostlarımız, maşınımız bugünkü gün hazır kreditdədir. İlkin ödəniş 10.000 manat, 14 ay neçədən? 940 manatdan. 14 ay 940 manatdan. Cəmi neçə gəlib düşür dəyərli qaqam? Bugünkü gündə 22 minə də. 22 minə. 22 minə cəmi bağlamaq olur. Və dəyərli dostlarımız, noyabr ayının 24-ü çəkib paylaşıram. 30 noyabra qədər vaxtı var. Gördüyünüz kimi bir-iki yerində yüngül kosmetikasında problem var. Normal vəziyyətdə belə bir gözəl F10 almaq istəsəniz 30 noyabra qədər Gəncə şəhərində Yarmarkanın yanında yolunuzu gözləyirəm. Əlaqə nömrə profildə var. Nə vaxt istəsəniz barter, kredit, nə desəniz qulluğunuza. Hazır kreditdir, bax hazır. 10.000 manat ver, gəl apar. Salonu da bir dənə çəkək, zəhmət olmasa. Qara salon. Qara salon. Probek nədir? 183 min. Mindir yoxsa mil? Min. 183 min kilometr. Kilometr. 183 min kilometr. Bəli, dəyərli dostlarımız. Bugünkü problemi nədir? Bugünkü problemi heç nə, yüngül var. Heç nə yoxdur. 4 çəkəndə, arxa çəkən. Arxa çəkəndir. Arxa çəkəndir. Qəşəng. Yəni ciddi problemi heç nə yoxdur. Belə bir gözəl maşına sahib olmaq istəsəniz yaxınlaşırsınız Gəncə şəhəri Yarmarkanın yanına. Öpürəm sizləri. Almasanız da dəstək olun, bəyənin, zəhmət olmasın. Bir kod da vuruqsuz gəlib. Bəli. Bin kodu vəbşə yoxdur deyə. Var, vuruqsuzdur. Gecə olduğuna görə vuruqsuzdur deyir. Gecə olduğuna görə bilinmir. Sabahlarım inşallah alan adam olsa göstərə bilər. Gecəniz xeyrə qalsın.